Təcavüzkar Ermənistanın Azərbaycana qarşı müharibə cinayətləri nəticəsində mülki şəxslərə, fərdi evlərə, mülki obyektlərə küllü miqdarda ziyan dəyib. Bu cinayət əməlləri ilə bağlı ədalət bərqərar olacağı təqdirdə Ermənistanı acı nəticələr gözləyir. Ermənistanın təcavüzü nəticəsində mülki əhali arasında ölən və yaralananların sayı, eləcə də dinc əhaliyə dəyən zərər açıqlanıb. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, sentyabrın 27-sindən hazırki vaxtadək Ermənistan ordusunun yaşayış məntəqələrini atəşə tutması nəticəsində 91 mülki şəxs həlak olub, 405 nəfər yaralanıb, 461 mülki obyekt, 97 çox mənzilli yaşayış binası və 2488 yaşayış evi yararsız vəziyyətə düşüb. Millət vəkili Bəhruz Məhərəmov deyir ki, bu kimi faktlarla bağlı cinayət işləri açılıb, beynəlxalq təşkilatlara, o cümlədən Avropa İnsan Hüquqları Məhkəməsinə müraciət edilib. Əgər Ermənistan hərbi siyasi rəhbərliyi beynəlxalq hərbi tribunal qarşısına çıxarlarsa, caniləri ağır həbs cəzaları, Ermənistan isə şiddətli sanksiyalar gözləyir. Ömürlük cəzadan tutmuş, müəyyən müddətə azaddan məhrum etməyə qədər müxtəlif cəza növləri var və hər bir şəxsin cinayət əməlinin törədilməsində faktiki iştirakının dərəcəsi nəzərə alınaraq bu cəzalar təyin olunur. Ermənistanın özü müəyyən silahları saxlamaqdan, həmçinin ordu saxlamaqdan məhrum edilə bilər. Həmçinin Ermənistan üzərinə qoyulan kompensasiyaları ödəmədikcə dünyanın haqq səsini dəstəkləyən dövlətləri tərəfindən, eləcə də beynəlxalq təsisatlar tərəfindən sanksiyalara məruz qala bilər. Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin İnformasiya və Analitik Araşdırmalar Şöbəsinin müdiri Elgün Səfərovun ATV xəbərə verdiyi məlumata görə, Ermənistan Azərbaycana qarşı təxribatlara başladığı 27 sentyabr tarixindən bu yana ermənilər tərəfindən mülki əhalinin atəşə tutulması nəticəsində 11 uşaq dünyasını dəyişib, 50 uşaq yaralanıb. Elgün Səfərov onu da bildirir ki, bununla bağlı həm komitə, həm də ombudsman aparatı tərəfindən UNICEF məlumatlandırılıb. Təşkilatdan hələ cavab gəlməsə də Azərbaycanın müraciətinin qeydə alındığı bildirilib. Ülviyə Zülfüqar, Rüfət Məmmədov, ATV Xəbər.